Salam, sizi görməyə şadam. Filmata xoş gəlmisiniz. Azərbaycan Kinematografçılar İttifaqı ilə birlikdə Azərbaycan kinosuna dair olan seriyamıza davam edirik. Bu dəfəki verilişimizin mövzusu 1929-cu ildə çəkilən və qadın haqlarından bəhs edən Sevil filmidir. Bu filmlə birlikdə kino tarixinə səyahət edəcək, qadınların kino tarixində tutduğu yer barədə faktlar təqdim edəcəm. Çox da uzatmadan başlayırıq. Sevil barədə danışmağa başlamamışdan əvvəl bunu qeyd etmək istəyirəm ki, 25 noyabr 10 dekabr tarixləri arası bütün dünyada, həmçinin ölkəmizdə də gender əsaslı zorakılığa qarşı 16 günlük aktivizm günləri sayılır. Gender əsaslı zorakılıq təkcə məişətdə yox, bütün sahələrdə mövcuddur. Qadınların kino tarixində nisbətən az yer tutması da kişi mərkəzli yanaşmanın məhsuludur. Bu barədə daha sonra. Gəlin əvvəlcə Sevildən başlayaq. Sevil 1929-cu ildə çəkilib. Filmin rejissoru Amobek Nazaryan, ssenari müəllifləri isə Grigor Braginski ilə Cəfər Cabbarlıdır. Cəfər Cabbarlının eyni adlı piyesi əsasında hazırlanan film həm də kino tariximizdə ilk Azərbaycanlı qadının debütü kimi düşüb. Söhbət İzzət Oruczadədən gedir. İzzət Oruczadəyə qədər müsəlman adət-ənələrinə uyğun olmadığına, pis baxıldığına görə filmlərdə Azərbaycanlı qadınlar rol almayıb. Sevil filmi ikonik çadranın atılması ilə yaddaşlardadır. Lakin həm də Azərbaycanlı qadınlar üçün kino çadrasının atılmasıdır. Bununla da Azərbaycanlı qadınlar kinoda, ekranda özlərinə yer tapırlar. Ötən videomuzda Cəfər Cabbarlının aktrisa axtarışlarının çətinliklərindən bəhs etmişdik. O, bu filmə təklif edilən Nora adlı aktrisadan imtina edir və israrla Azəri qızının filmdə oynamasını tələb edir. Cabbarlının bu israrı təkcə aktyor seçimində deyil, hətta çəkilən hər səhnədə görülür. Rejissor Amobek Nazaryan öz xatirələrində yazırdı ki, Cəfər hər səhnədə mənimlə fikrini bölüşür, xoşuna gəlmədiyi halda təkrar çəkilişlər üçün təkid edirdi. Elə təkcə bu ifadələrdən Cabbarlının filmdə birbaşa rejissor kimi davrandığını deyə bilərik. O, öz ssenarisini ekranda tam görmək istəyirdi. Ssenari demişkən, kino tarixində qadınların ssenaristlikdə böyük payı var. Hollywoodun səssiz erasında şirkətlər açıq müraciət formaları elan edirdilər və bura hər kəs, cinsindən asılı olmayaraq hər kəs müraciət edə bilirdi. Bu da ən çox qadınların işinə yarayırdı və onlar evdən çıxmadan öz kreativliklərini danışdıra bilirdilər. Karen Maher erkən Hollywood dövründə Qadın Film Makerlər adlı kitabında bunu qeyd edir ki, bu cür yarışmalarda ən çox qadınlar qalib gəlirdi. Digər tərəfdən isə kişilərin bu sahədə perspektiv görməməyi, kinonun yeni bir sahə olması qadınlar üçün bütün qapıları açırdı. Qadınlar təkcə ssenaristlikdə yox, digər məqamlarda da qabağa çıxırdı. Sevil filmində isə qadınlar ilk kadrdan etibarən qarşımıza barmaqlılar ardından görünürlər. Biz əvvəlcə Bakını, sınıq salxaq sənaye bölgələrini, daha sonra içəri şəhəri görürük. İçəri şəhərdə çadraya bülünmüş qadınlar evlərə doğru qaçırlar. Qadınları gördüyümüz zaman isə bizə hər şey aydın olur. Onlar azad deyillər və bütün dünyaya barmaqlılar ardından baxırlar. Sevillə də məhz bu cür tanış oluruq. Rejissor bizə onu yaxın planda göstərir və onun vəziyyətini izah edir. Digər tərəfdə isə Sevilin bankda işləyən əri Balaşı görürük və onun həlləm-qəlləm adam olduğunu anlayırıq. Balaşı canlandıran Ağasadıq Gərəybəyli bu obrazın üstəsindən məharətlə gəlir. Aktyor Balaşın hərdəm xəyallığını bizə çox yaxşı çatdırır.
Balaşla birlikte onun ağlını başından alan, istediği kimi davranan müasir Ədilə obrazı ile tanış oluruq. Ədilə ile Sevil'in kontrastı filmdə çox maraqlı yaradılır. Ədilə müasirdir, başı açıqdır və başqaları ilə rahatlıqla ünsiyyətə girir. Sevil isə qapalıdır, evdə sanki tək işi məişət işləri ilə məşğul olmaqdır. Sevil'in bu cür aciz və zəif göstərilməsi, Balaşın əlinə baxması bizdə ona qarşı mərhəmət yaratmağa hesablanıb. Xüsusilə uğurlu montajla bir Sevil'in, bir Ədilənin göstərilməsi, Balaşın xəyalındakı Ədilənin qarşımıza çıxması diqqətə layiqdir. Sözü montajdan salmağım təsadüfi deyil. Kinonun ilk dövrlərində, xüsusilə səssiz dövrdə ən çox montaj edən insanlar qadınlar olublar. Bunun əsas səbəbi isə montaj işində maaşın aşağı olması və bu işə qadınların layiq görülməsi idi. Los Angeles Times'ın 1926-cı il tarixli xəbərində də məhz bu cür yazılmışdı. Kinoindustriyanın ən vacib pozisiyalarından biri tamamilə qadınların əlindədir. Qadınlar əvvəl təkcə lent kəsməklə məşğul olduğu halda daha sonra kreativ prosesin də içinə daxil olurlar. Onlar yaradıcı montaj edir, filmin ritmini və tempini müəyyən edir və ən uyğun səhnələri tapıb yerləşdirirlər. Lakin işin içinə səsli filmlərin girməsi vəziyyəti onların əleyhinə dəyişir. Maaşın yüksəlməsi kişilərin də bu işə girməyinə səbəb olur. Bununla da 1940-cı ildə Los Angeles Times bu dəfə yazır ki, bu peşədə demək olar ki, heç bir qadın qalmayıb. Sevil filmi də qadınların həyatında dəyişiklik etməyi hədəfləyirdi. Bu filmdə qarşımıza çıxan propaganda birbaşa çarşabın qadın həyatından çıxmasını arzulayırdı. Sevili zəiflədən məqamlardan biri də məhz bu cür təbliğatdır. Sovet təbliğatını həyata keçirmək üçün filmin dramaturji xəttini zəiflədib, siyasi mesajlar verən bir əsərə çevirirlər. Lakin buna baxmayaraq, film insanlar arasında uğur qazanır. Hətta ilk milli aktrisamız İzzət Orucuzadə deyir ki, film bitdikdən sonra neçə-neçə insan çarşabını yerə atdı və evə çarşabsız qayıtdı. Onlardan biri də elə mənim öz anam idi. Cəfər Cabbarlı küçəsi ilə Əzvər bəy Əhmədbəyov küçəsinin kəsişməsində olan Azad Qadın heykəli də həmin təsirin necə böyük olduğunu göstərən monumental əsərdir. Qadınların kino tarixində yeri təkcə ssenaristliklə, montajorluqla sərhədlənmir. Qadınlar həm rejissor olublar, həm məşhur aktrisalar çıxıb və onlar bütün sahəyə təsir ediblər. Qadınların adları çox hallanmasa da, görməzdən gəlinsə də, onlar kinonun hər sahəsində olublar. Məsələn, Fransada 20-ci əsrin əvvəllərində çəkilən filmlərdə qadınlar rəngkarlıqla məşğul idilər. Onlar filmləri rəngləyirdilər. Bu peşəyə isə 19-cu əsrdə açıqca rəngləməyin davamı kimi baxırdılar və ustalıq tələb edən bu işdə ad çıxarmışdılar. Maaşların az olması, incə toxunuşların vacibliyi qadınlar üçün bu qapını açmışdı. Bir çox sahədə ucuz işçi qüvvəsi kimi qadınların işlədilməsi, qadınların kişilərə nisbətdə daha az qonorar alması hələ də problem olaraq öz mövcudluğunu davam etdirir. Sevil filmi də bir çox problemləri həll etmək istəyən sovet ideologiyasının məhsulu idi. Qadını ictimai həyata adaptasiya etmək, onları azadlaşdırmaq və kişilərlə eyni hüquqlu etmək əsas istəklər idi. Dövrü üçün progresiv olan bu düşüncələr filmdə də özünü yeniliyici formada tapır. Balaşın bacısı olan Gülüş qaranlıqdan günəşli meydançaya çıxır və öz çarşabını atır. Bu həm də qaranlıqdan aydınlığa çıxan Azərbaycan qadınının vizual həllidir. Kinonun çəkilməyindən 90 il ötməsinə baxmayaraq, yuxarıda sadaladığım problemlərə hələ də davam etməsi insanda təəssüf doğurur. Bu arada qeyd edim ki, videonu hazırlayarkən Kolumbiya Universitetinin kinonun öncül qadınları proyekti ilə tanış oldum və orada bir çox məqalələr gördüm. Siz də kino tarixində qadınların necə yer tutduğunu öyrənmək istəyirsinizsə, aşağıda qoyduğum keçidə daxil olaraq həmin akademik məqalələri və esseləri oxuya bilərsiniz. Bu proyekt vasitəsilə qadınların gördüyü işləri, onların kino tarixində olan təsirini öyrənə bilərsiniz.
Mənim Sevil barədə deyəcəklərim bu qədər. Əgər filmi izləmisinizsə, siz də düşüncələrinizi mənimlə bölüşsəniz şad olaram. Yox, izləməmisinizsə izləməyinizi tövsiyə edirəm. Yeni videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Daim filmlə qalın. Hələlik!